Şəkillərin üzərində maraqlı cümlələr yazıb onları özümüz üçün xüsusiləşdirməyi hər birimiz çox sevirik. Bunun üçün bir çox tətbiq olsa da bəzilərinin çox qarışıq menyuları var, bəziləri də çox az maraqlı fon təqdim edir. Bugün sizə bu iş üçün ən asan və maraqlı 3 tətbiqdən danışırıq. Azərselin təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Nömrə 1. Font Candy. Font Candy şəkil və yazıları kreativ formada birləşdirmək, amma çox da vaxt itirmək istəməyənlər üçün ideal seçimdir. Hər zövqə uyğun 45-dən çox fontu, filtrləri və öz daxilində olan maraqlı arxa fon şəkilləri ilə Font Candy qısa müddətdə yaxşı nəticə təklif edir. Nömrə 2. Wordsbag. Wordsbag bir çoxları tərəfindən şəkil üzərinə yazı əlavə etmək üçün ən yaxşı tətbiq hesab edilir. Bu tətbiqin köməyi ilə Instagram, Facebook, Twitter və ya müxtəlif tətbiqlərdəki hekayə bölümləri üçün fərqli ölçülərdə cürbəcür font və rənglərdən istifadə edib şəkillər hazırlaya bilərsiniz. Nömrə 3. Posteroid. Posteroid çox asan, sürətli və sadə işləmə prinsipinə sahibdir. Posteroiddə cəmi bir neçə font seçimi olsa da, bu fontlar sadə və səliqəlidir. Eyni zamanda fontların yerinin, hərf aralıqlarının asan və dəqiq idarə olunması bu tətbiqi ən yaxşılardan edir. Bəs siz şəkillərin üzərinə yazı əlavə edərkən hansı tətbiqlərin köməyindən istifadə edirsiniz? Öz sevimli tətbiqinizi rəydə bizə bildirməyi, Instagramda bizi izləməyi və YouTube kanalımıza abunə olmağı unutmayın.